Azərbaycanlı biznesmen Vüqar Almərdanovun Sabri Meni Don şirkəti əlillərə təmənnası şəkildə ev dikir. Əməkdaşlarımız həmin yerdə çəkiliş apararkən Vüqar bəyin də həmin əraziyə gəlməsinin şahidi olduq. Biznesmenin şəxsi cavgüdənləri çəkiliş aparmamıza mani olsalar da, Vüqar bəyin tapışırığı ilə rahat şəkildə çəkiliş apara bildik. Daha sonra isə Vüqar bəy müxbirlərimizin suallarını cavablandırdı. Vüqar bəy, niyə bu qədər cavgüdənlə gəzirsiniz? Məni ehtiyac olan insanlara lazımam. Biz məlumat almışıq ki, siz əlillərə təmənnasız evlər tikdirirsiniz. Bu doğrudurmu? Onlara kömək eləmək bizim borcumuzdur. Vüqar bəy, bəs kimsəsiz uşaqlara yardım edəcəksinizmi? Əlbəttə, biz onlara dəstək olacaq. Eşitdiyimizə görə film sektorunda özünüzü sınamağa başlamışsınız. Filmə çəkilməniz doğrudurmu? İndi vaxtım yoxdur, yaxın zamanda görəcəksiniz. Çox sadə və güləriz olan biznesmen bizə vacib işləri olduğunu, vaxtının çox olmadığını bildirərək bizə işimizdə uğurlar arzu etdi. Biz də Vüqar bəyə bu xeyirxah işlərində ona uğurlar arzu edirik. Özü demişkən, Vüqar bəy və onun kimi şəxslər yardıma ehtiyac olan insanlara hər zaman lazımdır. Belə şəxslərin çox olması diləyi ilə Anar Abbasov, Orxan Qurbanov, Kanal RTV.